Orden medal meselelerindeki Hələ də problemler, davam edir. hələ də Hələ tabii də ki davam bu, edir. bilirsiniz bu size mənə adi gəlir. Şimdi medal da ordendir və onlar medalı ordenə görə vuruşmayıblar ki, düzü hamımızda deyil. Hə. Tabii. Onlar için o bir gurur məsələsidir, bir fəxarət məsələsidir, bir artıq bir kimlik məsələsidir. Qardaş, mən vuruşmuşam, niyə vermişsən? Məsələn, bayaq mən bir gizlilə söhbət edirdim. Bizim tanıştı değil mesela çünkü kiminse orada koyunlarını otaran askere medal verdiler. Generalın Allah orada koyunlarını otis dövüşe zaten girmiyordu. Bu hansı generalın orada koyun kuzusuna bakırmış ama cemaata vermediler. Niye böyle olmalı? Ya bunun aşikarane şekilde olunur. Eyniyle de bakın hele biz orada Əvəz bəy əskərlərimiz erməni diversantlarının üzüzədir. Hələ də minalar partlayır, hələ də diversiyalar olur, hələ də Qazaxda ateşkəs pozulur. Biz bu dönəmdə hərbiçilərimizin məvacibini iki qat azaldırıq. Niyə? Yəni, bax, bunlar kimdir? Əgər bunu dövlət edirsə, məntiqlə deyək də, məsəl üçün, dövlət edirsə, onda Səyavuş Novruzovla, məsəl üçün, Elman Nəsirov, ikisi də deyir ki, bu nə hərəkətdir, bu qiymət qaldırılmalıdır, bu, yəni onda demək, baxın, bu, bunlar... Dövlətdən kənar bir güc mü var ki, prezidentin çıxışında o notlar var. Yəqin ki, elədir, yoxsa mən deyirəm, mən müxalifətəm, mən tənqid edirəm, qərəzli şəkildə eləyə bilərəm, qərəzsiz eləyə bilərəm, düzdür, amma hakimiyyət nümayəndəsi, hakimiyyətin bir qolu, bu marşı kəsir Samir Şərifov, sonra bizə ağıl da verir ki, buna emosional yanaşma, elə bil ki, bu psixoloqdur, nədir, adama deyərlər, get su iç. Sən nəyə lazım mənə emosional suda bahalandı, hardan alacaq? Suda bahalanır. Yəni, amma bir qolu hərbiçilərin iki qat maaşını azaldır, bir qolu da deyir, bu nə hərəkətdir, iki qat artırmaq lazımdır. Burada ən azı, baxın, hər şeyi qoyuram qıra, komple, filan, beş mekan, hamısını qoyuram qıra. Ən azı bu deməkdir ki, hakimiyyət komandası daxilində kardına yoxdur. Düzdür Əvəz bəy, yoxsa mən zəng eləyirəm ki, Əvəz bəy, mən filan işi görmüşəm, xəbəriniz olsun, bunun müdafiəsində iştirak edin də bu qərarı. Necə olur? Qərarı verir bir struktur, o biri struktur, yəni yapın, deputatlar çıxır, deyir ki, bu ziyanlı təklifdir. Onda niyə edirsən? Və yaxud da Tarif Şurası suyun qiymətini qaldırır, parlamentə təyin olunan deputatlar, icazəli deputatlar çıxıb deyirlər ki, suyun tarif şurası ləğv eləmək lazımdır, suyun qiymətini endirmək lazımdır. Onda o su adama deyirlər ki, qardaş, elə zəng edib deyərdim də, bu eyni mərkəzdə deyil, bəs hökumət demir mən manəlitəm, demir mən pütövəm. Yəni deyirsiniz, ən azından Milli Məclisdə bilgiləndirilməliyik. Yox, yəni burada zaten bilgiləndirilir, o mexanizmi siz məndən də yaxşı bilirsiniz. Yox, amma burada deputat niyə çıxsın desin ki, bunu ləğv edin. Demək ki, daxildə artıq analitik yoxdur. Daxildə artıq parçalanma var və qruplaşma var. Bunu etiraf eləsələr də eləməsələr də. Düzdür əvəz. Bəli, prezidentin çıxış əslində odur. İki qardaş biri deyir bu yaxşıdır, biri deyir bu pisdir. Demək arada razılıq yoxdur. Öz başınalıqdır. Var. Bəli. Prezident deyir öz başınalıqdır. Subordinasiya yoxdur. Subordinasiya məsləhətləşmirsiniz. Bir iqtidarın əvəz bəy subordinasiya barədə şikayət eləməyi o iqtidarın idarəçiliyi itirməsinin göstəricisidir və yaxud da idarəçilikdə problemlərin yaranmasının göstəriciliyidir. Yəni, indi subordinasiya dedikdə bəzi tamaşaçılar indi ola bilsin deyə subordinasiya. Subordinasiya yəni tabiçilik. İyarxiya. İyarxiya. Bəli, tabiçilik. Yəni, baxın, Elman Rüstəmov heç prezidentə demədən götür mətbuatda deyir ki, mən Şuşada bölməmi açacağım, yerli bölməmi. Məsələn, heç prezidentə deməyə ehtiyac duymur. Yəni, hansı ki biz bilirik ki, bu iqtidar az qala çıxışlarını belə prezidentlə razılaşırlar da. Yəni belə necə olur ki birdən-birə Şuşa kimi prezidentin həssas yanaşdığı, şəxsi yanaşdığı, bu məsələyə xüsusi diqqət ayırdığı bir yerə müsahibə verir ki, mən artıq orada filialı və yaxud da nə bilim indi bir idarəmi açmaq üzrə prezident də dözmədi, nə dedi? Dedi bu birsilərin başı işləyib heç olmasa mənə zəng eləyib. Bu da deməkdir ki, bu dəli, bu ümumiyyətlə mənə zəng eləyib. Bu vabşı məhbərdədir. Elə siz bilməyəm ki, dedə heç olmasa bu birsilərin başı işləyib mənə xəbər eləyib. Bu, yəni Elmar ümumiyyətlə xəbər verməyib Elmar Rüstəmov. Niyə xəbər verməyib? Adam 450 milyona, öz hesabına, elə bil ki, əlbəttə, babasından buna, Milli Bank elə bir dədəsinin. Az elə bir atasından, babasından buna miras qalıb və deyir ki, biz büdcə hesabına tikmirik, öz hesabımıza tikir. Elə bir öz hesabı bu, özü pul qazanıb, özü var dövlət qazanıb, 450
250 milyon manat kardeş, yarım milyar dollardı. Hərbiçilərin o kəsdiyiniz maaşının neçə illik o maaşıdır. Sən nədən danışırsan? Səndən az qala hərbi büdcəmizin neçədə biridir. Sən necə mən öz hesabıma tikirəm? Öz hesabıma get yenə təkrar eləyəm. Get bərbərə saçını düzəltdir. Saçın yoxdur bu arada. Get öz hesabıma nə bilim mənimə kostyum. Yaxşı söz var. Get bərbərə saçını düzəltdir. Elmar Rüstəmov. Öz hesabıma. Bəli yoxsa bu nədir öz hesabıma? Sən öz hesabın nədir? Özüm nədir? Sən özün yoxsan. Sən Milli Mərkəzi Bankın rəhbərisən. Nə özüm, nə mən, nə biz. Dövlət var burada. Yəni prezidentin əslində mesajı o idi ki, artıq bunlar başı, bunların başı qaçıb. Yəni indi bir o söz qalmışdı. Yəni, mən bu sözü deyəcəm, deyəcəm Tura bəy təhqir eləyin. Amma prezident nə dedi bəy? O nə dedi? Dedim, mən deyir. Onlara elə söz demişəm ki, onlar onu heç vaxt unutmayacaqlar. Yəni bax bu sözü mən əminəm ki, bax, adam adama nə vaxt deyər. O nə deməkdir bəy? O nə söz var? Mən indi bilirsiniz, biz o Türkiyədə bir söz var. Anadolu çocukları. Biz yani biz bu torpağın o ayaqyalın böyüyən evlatları. Biz bilirik ki o el arasında o nə deməkdir. Mən onlara elə söz demişəm ki, vallahi bu tamaşaçılar yazsın. Bu özləri bilsin. Bu tamaşaçılar yazsın ki, bəli ki o prezident nə deyə bilər? Prezident o adamlara nə deyə bilər ki, prezident də dedi ki, onu uzun müddət unutmayacaq. Bəli indi ona görə də mən elə xahiş edirəm tamaşaçılar ola yazsın ki, prezident nə deyə bilər? Ehtimal nədir ki, prezident onlara nə deyər ki? Gör nə qədər əsəbləşib ki, əslində. Bəli indi biz bu hələ bax bu əsəbin ictimaiyyət qarşısında etirafıdır. Bilirsin əslində indi biz deyirik, prezident bunu dedi, prezident onu dedi. Amma prezidentin özünün əslində bu iqtidarın rəhbəri kimi, komandanın lideri kimi əslində o dedikləri onun özünə də neqativ gətirir. Çünki sən kadrın lideri, sənin kadrındır və sən etiraf edirsən. Görün bu hansı həddə çatıb ki, ölkə başçısı artıq özünə gələ biləcək neqativ belə deyək, nüansları belə göz önünə alıb ki, qardaş da olmaz da belə də. Eyb yox, qoy mən də payımı alım. Xalq desin ki, bunları doğru sən təyin eləmişsən. Amma qardaş da sizlə olmaz. Amma bunları deyəndən sonra da biz bunların haqqında cinayət işləri gözləyirik. Şəxsən mən gözləyirəm. İşdən uzaqlaşdırılmalıdır bir mənada. Həbs olunmalıdırlar. Həbs olunmalıdırlar. Mal mülk varlığına dövlət həbs qoymalıdır. Çünki bunlar nə dedi? Dedi ki, yenə istəyirsiniz hasara alasınız, tikanlı məftillər ola, yenə də qanunsuzluq eləyəsiniz, iqamətgah tikəsiniz. Demək ki, digərlərlə bağlı da prezidentin məlumatı və o hərəkətlər qanunsuzluq hesab eləyir. Mən Kamran Əliyev iş başına dəvət edirəm. Prezident açıq siqnal verib. Düzdür, yəni mətbuatda çıxılan fikirlər siqnaldır və prezidentin çıxışı da komandanı ağır cinayətdə ittiham edir. Bəli, yəni ağır cinayətlərdə ittiham edir. Dedi ki, elə bil Şuşaya hücum hazırlanır. Yəni bundan ağır söz nə olar? Bilirsiniz də Şuşa bizim rəşadətli ordu tərəfindən azad olunandan sonra ermənilər tərəfindən iki Şuşaya cəhd olunub hücum. O fikirdən elə başda hələ də gedir. Siz o nə dedi? Dedi ki, elə bil ki, bunlardan canımız qutarıb. Deməyindən belə çıxdı ki, o ermənilərdən canımız qutarıb, bu ermənilər hücum hazırlayır Şuşaya. Yəni indi xalq dilinə, el dilinə tərcümə eləsək belə olar. Yəni bu məsələlər əvəz bəy yenə qeyd edirəm. Bizdə şəxsən məndə elə bir təəssürat yaradır ki, hakimiyyət monolitliyini itirib, hakimiyyət daxilində savaş var və bu savaşın gurultuları artıq o qədər yüksəkdir ki, yəni bunu gizlətmək mümkün deyil. Bu savaşın artıq əlamətləri nəinki belə deyək sezilir, bu görünür açıq-aşkar. Və biz bu savaşda, bu vuruşmada təbii ki, yeniliyin, islahatın, inkişafın yanındayıq, orada da olacağıq şəxsən. Biz elə, yəni biz yenə bu hasarlama siyasətinin yanında dura bilmərik. Biz yenə də mətbuatın boğulması siyasətinin yanında dura bilmərik. Biz yenə də siyasilərin siyasi məhbus kimi gündəmə gəlməsinin yanında dura bilmərik. Hansı ki, bunların hamısını həmin o adları çəkilən insanlar, başda Kəmaləddin Heydarovdan tutun da Elçin Quliyevindən, Səfər Mehdiyevindən, Ramiz Mehdiyev, Ələhsən, bunların dönəminin, dövranının bizə hədiyə elədiyi məhsullardır da. Biz bunun yanında dura bilmərik. Biz yeniliyin tərəfdarıyıq, biz inkişafın tərəfdarıyıq, islahatın tərəfdarıyıq, söz azadlığının tərəfdarıyıq, fikir müxtəlifliyinin tərəfdarıyıq, çox partiyalı sistemin inkişafının tərəfdarıyıq. Yəni bu məsələdə yeniliyin, inkişafın yanında olacaq və görsənən odur ki, prezident bunları eləməyə çalışır və bunun qarşısında duran bir Çin səddi var.
Başında elə, elə gördüm, amma mütləq bu çinsərti aşılmalıdır. Yarılmalıdır. Baxın, mən qeyd edirəm, Ramiz Mehdiyevin təyinatlarına baxın. İndi də məlumat o, çıxdı da, o, düz bilmirəm ki, Ramiz Mehdiyev alimləri imtihan edir. Oturum Allah. Ki, mən alimləri yenidən imtihan edir. O da deyəsən, Elmlər Akademiyasına ayrıca bir bina tikdirmək istəyir. 200 neçə milyon da oradan alır. Deyəsən, elə bir plan da var və nəinki bu bina eşqi nədir, Tural bəy? Bu məmurun bina eşqi. Görsənən odur ki, bu bina tikintisində görsənən anlaşılan odur ki, bu inzibati binaların tikintisində kütləvi şəkildə belə deyək də çoxlu pul mu? Korrupsiya elementləri var və milyonlarla pul var. Yəni siz inanırsınız ki, 456 milyon manata necə bina tikmək olar? Əvəz bəy, 456 milyon manatı yüzlük manat eləsə ya dollar eləsə bir-birinə yapışdırsa bir ömür sayılır. Yox, bir-birinə yapışdırsa elə sokağın binası hündürlükdə olar. Yəni sən bu binanı nəyəcəksən? Yəni bu 450 milyonluq binanın içində sən nə qədər pul qazanacaqsan ki? Mən 450 milyonluq binanı o zaman tikdirərəm ki, mən o 450 milyonluq binanın içində 450 milyard pul qazanım. Düzdür ya yox? Amma sən 450 milyonluq o deyir 500 manatlıq cüzdan alır kaşinok el arasında içində 5 manat var. 5 elə olmaz axı. Və yaxud da gedib bahalı telefon alır içində danışıq kontrolü yox. Bu ona oxşuyur da. Yəni bunlar korrupsiya faktları da ola bilsin ki biraz varidatlarını çoxaltmaq istəyirlər və yaxud da ki artıq sonlarının yaxınlaşdığını hiss eləyərək qara günə pul atdılar. Necə ki Cahangir Hacıyev deyə tutuldu, amma yoldaşı götürdü xalqın varını, dövlətini, pulunu, getdi Londona, indi orada itinə neçə min funt sterlinqə paltar alır, özü neçə min funt sterlinq kutqa geyinir. Yəni bir şəklindəki hesablanmışdı, xatırız. 16-17 min funt sterlinq eləmiş. Min, yani. Milyon mu? Nə bilim? Min, bax, bir, yəni adi bir səhər gəzintisində, küçüyünlə, o balaca bir itinlə gəzintiyə çıxmışdı. İtin əyindəki paltar, öz əyindəki şalvar və idman forması və bir də eynək 4-5-i bir yerdə 16-17 min funt sterlinq idi. Bu adamlar bir dəfə durum bir parka çıxım, gəzim 20 min funt sterlinq. Gedim bir səhər yeməyi yiyim 30 min funt sterlinq. Yəni bu adamlar daş atıb qolları atıb. 20 min funt sterlinq də bizim 40 min manatımız. 40 min manat edir. 16 min funt sterlinq 32 min manat edir. 35 min manat. Yəni bunlar üçün bilirsiniz daş atıb qolları ağrınırlar axı. Bunların ən çətin gördükləri iş şəhadət barmaqlarının dillərinə vurub pulları saymaqdır belə-belə. Və salam. Yoxsa nə bunlarda o baş var, nə ağıl var, nə qabiliyyət var ki, o pulları qazansınlar. İndi, Əvəz bəy, baxın, bu bütün bu məsələlərdə, yenə qeyd edirəm, arada xalq narazı salınır. 190 manata görə üsyana qalxan xalqın qarşısına sən çıxırsan milyonluq layihələrlə. İnsanlar gerçəkdən çörək pulunu qatmaqda əziyyət çəkilir. Və yaxud da ki, bir Sahil Babayev kabusu gəzir bütün Azərbaycanın üstündə. Gözünə görən, görünəni, qabağına keçən hamısını əlilliyini ləğv verir. Sahil Babayevin siyasına görə Azərbaycanda əlil yoxdur. Azərbaycanda nə birinci, ikinci, üçüncü dərəcə əli filan yox, tam sağ-sağlam adamlardır. Hamı maşallah top kimidir, nur topu kimidir və heç bir və 735 milyon manat da Çin oğlu büdcəyə əlavə pul ödəyəcək. Niyə o əliliyin, şəkər xəstəsinin, ayağının birinin olmayanın, bizim bir tanışımız var, Zəngilan rayon qaçqınıdır və özü 1-ci Qarabağ müharibəsinin veteranıdır, qardaşı 1-ci Qarabağ müharibəsində şəhid olub. Və şəhid olan qardaşının oğlu da bu yaxınlarda boğazından cəbhə xəttində, təmas xəttində güllə yarası alıb hələ də danışa bilmir. Adamın özünün başında 5 qəlpə var, ayağında qəlpələr var, adamın ləğv elədi Sahib Babayev. Allah. Ki, yəni sən sağ-sağlamsan, get futbol oyna. Adam yeriyə bilmir, adam o bilirsiniz qəlpələrin, fəsadların filanları, indi də ringində. Yəni bilirsiniz, bunun da nəticəsində biz də buradan 2-3-4 dəfə sizin efirdən dedik ki, yaxşı qardaş, bu sən 65 min saxta əlillik kəşf eləmirsənsə, bu saxta əlilliyi verənlər niyə tutmursan? İndi deyəsən, Səlim Müslümovu da elə o məsələnin gözünə qatırlar ki, sən demək ki, əslində o suallar qalxırdı da ki, bunu Səlim Müslümov deyir. Amma Füzuli Ələkbərov da o şeylərin əsasını qoyanlardan olublar da. Elə milyonlar bəli, orada qazanılıb da. Bilirsiniz, bunlar həbs olunur. Amma mən neyirəm onun həbs olunmağını? Mənə lazımdır onun uğradığı pullar geri qaytarılsın. Onun o xalqdan, əlildən, şikəstdən uğradığı o qan irin pullar var. O
belə deyək, bunlara haram olan pullar, onlar qaçsın halal yerinə, xalqa büdcəsinə qaçsın. Kimi tutub pulunu geri alıblar? Heç kimi. Cangir Acıyev orada neçə milyon pulla cərimə, belə deyək də, pulla həbs yatır, 1 manat büdcəyə pul qaytarmayıb. Neyinir həmən Cangir Acıyevin bədəni nəyə dəyər, cəmdən, yəni belə bir çıxmasın, nəyə dəyər? Çox da qalmayacaqlar. Birazdan sonra pulunu, parasını verir. Verəcək çıxacaq. Ya da orada deyəcək, rəkisən demə, bu dəliymiş. O türmədə siz də olmuşsunuz. Aktiv olmuşsunuz. Hətta gedəcək 6 ay maçlarda qalacaq. Qaldı, sonra çıxacaq, ağıllandı, gedəcək, oğurladıqlarını yiyəcək. Yəni, Əvəz bəy, vəziyyət əslində gərgindir sözün həqiqi mənasında. Baxın, orduda gərginlik var. İndi biz bunu təəssüflə qeyd eləmək. Biz bu sözləri deyəndə ehtiyatlı seçirik ordu haqqında danışanda. Təbii. Çünki biz bilirik, bunu düşmən də baxır, dost da baxır, düşmən də baxır. Necə biz düşmən ölkəsində baş verən, oradakı baş verən halları burada təbliğat materialı eləyirik. Onlar da bizi elə eləyirlər. Baxırlar, deyil, bu deyil, orduda bunlar belədir, danışıqlar, budur məvacibləri, budur şikayət var, filan var, beş mil. Əlillərə baxın, bəy, qazilərə diqqətə baxın da. Elə gün olur mu ki, sizin özünüz Əvəz bəy, məsələn, sosial şəbəkədə baxanda bir qazi yaralı bir əsgər dəhşət, görməyəsiniz. Dəhşətdir, doğrudur. Doğru. Və onu təqdimat da, indi siz təqdim eləyəndə, biz təqdim eləyəndə ancaq məmur öz başınalığı bilən bir mükən kimi təqdim eləyirik ki, bu sistem, yəni dövlətin qayğısızlığı kimi görsənməsin. Məmurun üzərinə atırıq, düzdür. Təbii. Amma bəzi kanallar var ki, birbaşa göstərirlər və o eyni süjeti erməni dilinə tərcümə edib, Ermənistanda verilir. Məsələn, Azadlıq Radiosu Azərbaycan var. Azadlıq Radiosu Ermənistan var. Buradakı o ana dünən mən baxdım, ana şikayət edir, oğlunun ayağı güllə yarası var. Onu Erməncədə verir. Təbii ki, deyir ki, qardaş, bu mənim balam deyir, burada evində işləyəndə yaralanmayıb ki, orduda yaralanıb. Generalın əmrini icra edəndə yaralanıb. Buna niyə baxmırsınız?